Son günlər ölkəmizdə tutqun, yağmurlu payız günləri müşahidə edilir. Yayın davamlı quraqlığından sonra yağan yağış həm də çaylarımızı qidalandırır. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətinin rəisi Umar Ətağıyev bildirib ki, Kürün yuxarı axınından Qıraq Kəsəmə məntəqəsindən keçən suyun həcmi 10 günlük normadan 21% çox olub. Aşağı axınında Kür Şirvan məntəqəsində suyun səviyyəsi isə 10 sm artıb. Daha bol yağışlar ölkənin şimal və şərqində qeydə alınıb. Belə hava şəraiti havanın keyfiyyətinin yaxşılaşmasına, təmizlənməsinə, oksigenlə zənginləşməsinə səbəb olur. Xidmət rəsmisinin sözlərinə görə burada maraqlı tendensiya izlənilir. Son 10 illiklərdə Bakı şəhərində güclü yağışlı günlərin sayı artıb. 2016-cı il sentyabrın 28-i gün ərzində və 29-u Bakıda bu ay üçün güclü yağış yağıb. Düşən yağıntının miqdarı 47 mm təşkil edib. Bu da aylıq normadan 3 dəfə çoxdur. Tağıyev ölkə ərazisində qeyri-sabit fasilələrlə yağmurlu hava şəraitinin oktyabrın 1-nə dək davam edəcəyini bildirib. Daha ətraflı xəbərdə.